Azərbaycan Milli Elmlər Akademiyası Fəlsəfə və Sosiologiya İnstitutunun Sosial Psixologiya Şöbəsinin müdiri, Siyasi Elmlər üzrə Fəlsəfə doktoru Günel Məliklinin Azərbaycan Milli Elmlər Akademiyasının Şərəfli Tarix Yolu kitabının təqdimatı keçirilib. Tədbirdə Əlyazmalar İnstitutunun baş direktoru Akademik Teymur Kərimli çıxış edərək bildirib ki, Azərbaycan elminə xüsusi həssaslıqla və böyük ehtiramla yanaşan Ulu Öndər Azərbaycan Milli Elmlər Akademiyasının inkişaf etdirilməsinə hər zaman dövlət səviyyəsində qayağı göstərib. Akademiyanın fəaliyyətini daim diqqət mərkəzində saxlayan görkəmli dövlət xadimi Heydər Əliyev bu elm məbədinin dünya miqyasında tanınmasına nail olub. Nəşrin müəllifi Günel Məlikli çıxış edərək bildirib ki, kitab Fəlsəfə və Sosiologiya İnstitutunun Elmi Şurasının qərarı ilə çapa tövsiyə olunub. Kitabda Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin apardığı geniş miqyaslı islahatlar, inkişaf strategiyası, Azərbaycan Milli Elmlər Akademiyasına diqqət və qayğısı geniş şəkildə əks olunur. Ümummilli lider Heydər Əliyev və Prezident İlham Əliyevin Azərbaycan Milli Akademiyası ilə bağlı fikirləri, çıxışları ətraflı göstərilir. Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanasının direktoru Profesor Məmməd Əliyev çıxış edərək bildirib ki, nəşirdə həmçinin Azərbaycan Milli Elmlər Akademiyası prezidentlərinin həyat və yaradıcılıqları, akademiyanın institutları haqqında geniş məlumatı, aparılan elmi araşdırmalar və Azərbaycanda elmin inkişafı istiqamətində görülən işlər əksini tapıb. Digər çıxış edən natiqlər ölkəmizin və xalqımızın tərəqqisində mühüm rol oynamış Azərbaycan Milli Elmlər Akademiyasının tarixindən, Azərbaycanda elmin inkişafında ümumilli lider Heydər Əliyevin tarixi xidmətlərindən və yeni nəşirdən söz açıblar. Kitab müəllim, tədqiqatçı, doktorant, tələbə, mütəxəssislər və geniş oxucu kütləsi üçün nəzərdə tutulub. Şəmsiyyə Əliqızı, Samir Paşayev, İki Sahil TV.